Özümdən düşdülər, daha öldülər. Adları qəlbimdən silinməsə də məni doğradılar, məni böldülər. Dost sözü hecaya bölünməsə də çoxu qarışdırır dost da qardaşı. Çatana qardaş deyir, yalandan deyir. Dar gündə seçərlər dostu yoldaşı. Şad gündə çörəyimi yadlar da yiyir. Mən öz gördüyümü deyirəm yenə. Lap belə eşidən inciyə küsək. Yalandan qardaşım deməyin mənə. Əgər deyirsinizsə dalım canəsə. Qayıdıb gələndə salam vermirlər. Gedəndə ardınca su attıqları. Özləri qoyublar dağın başına. Quyunun dibindən çıxartdıqları. Yuxarıdan aşağı baxır çox. Dost deyib əlini sıxa bilmirəm. Deyirsən vəziyyətdən haçan çıxarsan. Mən heç Facebookdan çıxa bilmirəm. Qardaşım, qardaşlıq belədir əgər. Bilmirsən dost deyil, ayağını qazır. Eşidib bunların kasıb bir nəfər. Kontakta adımı qardaşım yazır. Kreditə girməzdim, peşin alardım. Nəfsimin yatsaydım mən qollarına. Sən sürən maşından beşin alardım. Sən üçün verdiyim say pullarımdan. Hər gündə dostumun dalında duram. Mən pulum itirər, başım itirər. Ağlıma gəlməzdi mənlə oturan. Rola oturanda başım itirər. İndi özü üçün kariyera vurum. Mənimlə bir xəyal quran dostlarım. Nə bir mesaj yazır, nə bir zəng vurur. O vaxt sağlığıma, quran dostlarım. Çalış ki yıxılma, yıxılsan əgər. Dostların üzünə düşman sevinər. Salam verərsən almaz bir nəfər. Hər yerdə kasıb deyib görünər. Görürsən ayı kasıb insanım. Salamda alanda dodaq düzürlər. Elədir ki görürlər, vardır imkanı. Sölcədək arxanda düşüb gəzirlər. İmkanlı olmanın qabaqlar yeni. Hamizət gülərdi, xəbər tutardı. Boğuz qapısını asmasa məni. Qonaq çağırardı, süfrə açardı. Dar günə arxanda duran da oldu. Belə yaxşılığı itirmərəm mən. Əl tutub üzünə vuran da oldu. Mən olsam bu günə gətirmərəm mən. Ey Allah xətrinə yaxşılıq edən. Əl tutub yaxşılıq eyləmişsənsə. O Allah qatında səbəb sayılmır. Bir kəsin yanında söyləmişsənsə. İmkanlı hörmətli olmanın yolu məndə sadəlikdir, səndə əyilmək. Qızıldan olsa da ciblərin dolu, onu bir bununla deyil sevilmək. Əyilmək pis deyil, mənə şərəfdir. Allahın önündə, bayraq önündə İlahi əl açıb yalvarıram mən. Əydim əmərdləri alçaq önündə. Canından qiymətli şərəfini tut. Mərdlərin yolunu aç, qolunu tutma. Haq deyən insanın tərəfini tut. Haqsı, haqsızın yolunu tutma. Məni nişan alma, qalmayıb heyib. Gülləni bizlərin tərəfinə vur. Götür o badəni bir sağlıq deyil. Şərəfsiz dünyanın şərəfinə vur.